İndiyə qədər Avropa Məhkəməsi, Avropa Məhkəməsinə müraciət edən vətəndaşlarla bağlı yüzlərlə qərar qəbul edib. Bu qərarların heç biri tam şəkildə bu günə qədər icra olunub, heç biri. Şəxsən mənlə bağlı 4 dənə qərar qəbul olunub. Bu qərarlardan biri işgəncə ilə bağlı 2007-ci ildə Avropa Məhkəməsinin qərarıdır. Həmin qərarla bağlı Ali Məhkəmə Azərbaycandakı bütün məhkəmələrin qərarlarını ləğv eləyib. İşi İbtidai istintaqa, ağır cinayətlərə də istintaq idarəsinə göndərir və həmin idarədə iş aparılması dayandırılıbdır. Digər bir iş qeyri-qanuni həbsimizlə bağlıdır. Ali məhkəmə özündən vəkillər təyin edib, sonra vəkillərə göstəriş verib ki, məhkəməyə gəlməsinlər. Vəkillər gəlmədiyinə görə 3 ildir Ali məhkəmə yığışa bilmir ki, bizim o Avropa Məhkəməsinin qərarını icraya yönətsin. İki iş isə deməli deputat seçkiləri ilə bağlıdır, Milli Məclisə seçkiləri ilə bağlıdır. Hansı ki, ümumiyyətlə Ali məhkəmə o məsələni müzakirəyə çıxartmayıb. Halbuki Avropa Məhkəməsinin qərarı veriləndən dərhal sonra Azərbaycan Ali Məhkəməsinin plenumu həmin qərarı müzakirə etməlidir. Avropa Məhkəməsinin qərarlarının əsasında yerli məhkəmə qərarlarını ləğv etməlidir. İş ibtidai istintaqa getməlidir və ədalətli araşdırma aparılmalıdır. Təkcə mənim özümün bir partiya sədri kimi haqqımda 4 Avropa Məhkəmə qərarının heç biri icra olunmayıbsa, bu deməkdir ki, Avropa Məhkəməsinin heç bir qərarı Azərbaycan hökuməti tərəfindən icra olunmur. Avropa Məhkəməsinin Azərbaycanda Avropa Məhkəməsinin qərarlarının icra olunmamasına bağlı mövqeyi sadəcə tövsiyələrdən ibarətdir. Xəbərdə və axırıncı zəfərdə bilirsiniz, Azərbaycanın Avropa Şurasında fəaliyyətinin dondurulması ilə bağlı mövqe ortalığa qoydu və bu zamanda əsas kimi Avropa Məhkəməsinin qərarlarının icra etməməsi əsas gətirildi. Söhbət burada indi həbsdə olan adamların yox. Ümumiyyətlə, indiyə qədər Avropa Məhkəməsində yüzlərlə qərar çıxıb ki, o qərarların heç biri tam şəkildə Azərbaycan hökuməti tərəfindən icra olunmayıb. Azərbaycanın Avropa Şurasından çıxarmaq Azərbaycanın digər Avropa Birliyi təşkilatları ilə eləcə də Avropa Birliyinə daxil olan ölkələrin münasibətlərində çox ciddi problemlər yarada bilər. Azərbaycanı beynəlxalq ictimada təhliyə bilər. Azərbaycanın iqtisadi imkanlarını məhdudlaşdırır və Azərbaycana Avropanın, Amerikanın sanksiyalarını yol açara bilər. Yəni bu çox ciddi bir məsələdir. Çünki niyə? Avropa Şurası Avropanın təşkilatlanmasının institutlarından biridir. Bunun NATO-su var, İqtisadi Birliyi var, Avropa Birliyi, bunun parlamentarı var, bir də Avropa Şurası var. Avropa Şurasının məqsədi Avropa ilə əməkdaşlıq edən ölkələrin konstitusiyalarını Avropa hüququna uyğun standartlaşdırmaqdır. Yəni, birinci gərək hüquq düzgün ola ki, onun əsasında iqtisadiyyat da düzgün ola, onun əsasında ki, müdafiə də düzgün ola. Bu baxımdan Avropa Şurası ancaq qanunvericiliyin təkmilləşdirməsindən bağlı Avropa üzvü olan və üzvü olmaq istəyən ölkələrin fəaliyyətini əlaqələndirir. Əgər Azərbaycan buradan çıxacaqsa, bu deməkdir ki, Azərbaycanın Avropaya inteqrasiyası dayandırılacaq və bunun da əks nəticəsi olacaq ki, Azərbaycan ya məcbur olacaq ki, Rusiyaya inteqrasiya eləsin, ya İrana tutaq ki, inteqrasiya eləsin və bunların da hər bir variantda Azərbaycan müstəqilliyi məhdudlaşacaq, suverenliyi məhdudlaşacaq və Azərbaycan dövləti bugün malik olduğu bütün imtiyazlardan və imkanlardan məhrum olacaq. Hansı ki, Avropa və Amerikanın yaxından dəstəyi ilə Azərbaycan hökuməti son 25-30 ildir ki, indiki mövqeyə gəlib çıxıb. Konkret adım Azərbaycan məhkəmələrinin müstəqil olması. Necə ki, Azərbaycanda məhkəmələr müstəqil deyil, Azərbaycanda heç bir vaxt siyasi məhbus məsələsi həll olunmayacaq. Prezident seçkilərində iştirak, ümumiyyətlə seçkilərdə iştirak seçki qabağı situasiya ilə bağlıdır. Əgər seçki qabağı situasiya seçkilərdə mənim şəxsən mənim iştirakımı tələb eləyiniz bizə görə, təbii ki, mən çalışacağım, iştirak edeyim. Yox, əgər həmin vəziyyət başqa bir adamın dəstəkləməyimizi tələb eləyəcəksə və yaxud da ümumiyyətlə seçkilərdə iştirak etməməyimizi tələb eləyəcək və yaxud da seçkilərdə namizədlə yox, sadəcə olaraq müşahidəçi kimi, nəzarətçi kimi iştirak eləyəcəksə tələb eləyəcəksə, o zaman da o qərarı verəcəyik. Amma hələlik seçkilərə bir ildən artıq vaxt qalıb və hadisələr də çox Azərbaycanda da qeyri-müəyyəndir, xüsusən qlobal siyasətdə bizim yerləşdiyimiz geopolitikadakı
baş verən hadisələr o qədər mürəkkəb, birisi Suriyada, İraqda, hansı bizə də yaxından, uzaqdan əlaqəsi var. Türkiyə ilə bağlı, Türkiyə, İran və Rusiya münasibətləri ilə bağlı. Hələlik bir aydınlıq yoxdur və növbəti prezident seçkilərində Azərbaycanda hansı güclər, xarici güclər, geopolitik güclər aktivliyə eləcək, ondan da çox şey asılı olacaq. Biz yalnız o halda qərarlarımızı da o reallıqlara uyğun verəcək, çünki siyasət reallıq elmidir. Hər şey gələr reallıqdan çıxış edir. Mən Rəsul Quliyevi nəyə görə dəstəkləməliyəm? Bu məlumat da tamamilə yanlış bir məlumatdır. Mən heç yerdə deməmişəm Rəsul Quliyevi dəstəkləyənəm. Sadəcə jurnalist belə bir sual vermişdi ki, əgər Rəsul Quliyev namizədliyini verərsə, Azərbaycana gələrsə, bunu eləyərsə, o qədər şərtlər qoymuşdu ki, o şərtlərin heç biri də real deyildi. Mən dedim ki, bu qədər real qeyri şərtlər qoyursunuzsa, bu şərtlərə görə o icra edirsə, əgər Azərbaycan xalqının da böyük əsərdir Rəsul Quliyevi dəstəkləyəcəksə, təbii ki, biz niyə dəstəkləməyik? Yoxsa bizim Rəsul Quliyevi dəstəkləmək kimi nə bir öhdəliyimiz var, nə bir uzağa gedən belə bir siyasətimiz var, nə də buna ehtiyac var. Rəsul Quliyev Azərbaycana gəlməyəcək, prezident seçkilərində iştirak eləməyəcək, eləyə bilməyəcək, ona görə də o dəstəkləməyə də ehtiyac qalmayacaq. Təbii ki, Azərbaycanda 2009 və ondan sonraki konstitusiya dəyişilmələrini əgər biz təhlil etsə görərik ki, məqsəd Mehriban xanımın hakimiyyətə gəlməsinin qarşısını almaqdır. Eyni zamanda əks cəbhənin fəaliyyətini, yəni Mehriban xanım və onun tərəfdarlarının apardığı bu illər ərzində xarici siyasəti, eləcə də daxili siyasəti nəzərə alsaq görərik ki, Mehriban xanım addım-addım Azərbaycan hakimiyyətinə gəlmək istiqamətində addımla bu gün bir çox nazirliklərin bir avası Mehriban xanıma yaxın olan adam tərəfindən olması. Digər xarici əlaqələrdə Mehriban xanım aktiv şəkildə iştirak eləməsi. Bir mənajı da sübut edir ki, eləcə də Yeni Azərbaycan Partiyasının bəzi funksionerlərinin və digər, məsələn, bu yaxınlarda hətta Allah Şübhəcəzadənin də adından bəyanat verilir ki, Mehriban Əliyevanı dəstəkləyəcək. Və bütün bunlar hamısı göstərir ki, qarşıdan gələn seçkilərdə Yeni Azərbaycan Partiyası lider dəyişikliyi ilə gələcək. Yəni İlham Əliyevin yerinə Mehriban Əliyevanı gətirəcəkdir. Bu isə bir mənalı şəkildə açığı deyim ki, asan bir gəliş olmayacaq. İlham Əliyevin növbət dəfə prezident seçkisi qalması üçün seçkilər saxtalaşdırmaq kifayətdir. Amma Mehriban xanımın seçkilərdə iştirakı və hakimiyyət dəyişməsi getməsi həm də hakimiyyətdən müqamətlə, eləcə də geopolitik güclər tərəfindən müqamətlə qarşılanacağından proses çox ağırlı ola bilər. Bizi narahat edən budur ki, Azərbaycanda baş verən lider dəyişilməyə ağırsız gəlsin. Həm cəmiyyətdə reaksiya, həm hakimiyyətin özündə reaksiya, həm də Azərbaycanda marağı olan qlobal güclər buna çox ağırlı reaksiya verə bilər ki, bu da Azərbaycanda gözlənilməz və arzu olunmaz nəticələr gətirə çıxara bilər.